Sosial məişət şəraitinin yaxşılaşdırılması, onların mənzil, fərdi ev və avtomobil təminatının həyata keçirilməsi, övladlığa götürmə fəaliyyəti və digər fərdi istiqamətlər işləri davam etdirilmişdir. Agentliyin bütün ölkəni əhatə edən 29 filialı və 13 sosial xidmət müəssisəsində həm səyyar, həm stasionar sosial xidmət göstərilir. Ümumilikdə agentlik tərəfindən 60 min şəxsə sosial xidmətlər göstərilib. Ötən dövrdə imtiyazlı kateqoriya olan vətəndaşların mənzil təminatının həyata keçirilməsi ilə bağlı tədbirlər həyata keçirilib. Bildiyiniz kimi, Prezident İlham Əliyev, Cənab İlham Əliyevin şəhid ailələri və müharibə əllərinə xüsusi qayğı nəticəsində onların mənzil təminatının həyata keçirilməsi proqramı il-ildən daha da genişlənilir. 2018-ci ildə 626 nəfər bu kateqoriyadan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. 2019-cu ildə bu rəqəm 50% artaraq 934, 2020-ci ildə bu rəqəm əvvəlki ilə nisbətən 70% artaraq 1572 və 1572 nəfərə əhatə etmişdir. 2021-ci ildə isə bu say 3 il əvvəldə nisbətdə 5 dəfə artaraq 3000 nəfərə də şəxsləri, yəni mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. 2021-ci ilin əvvəlindən vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvlərinin mənzil təminatı, vətən müharibəsi zamanı əlilliyi olmuş şəxslərin mənzil təminatı həyata keçirilir. Həmçinin cari 2021-ci ildə vətən müharibəsi qəhrəmanları və şəhid olmuş vətən müharibəsi qəhrəmanlarının da mənzil təminatı həyata keçirilmişdir. 83 nəfər vətən müharibəsi qəhrəmanı və şəhid olmuş vətən müharibəsi qəhrəmanı mənzillərlə təmin olunmuşdur. Ümumilikdə bu dövr ərzində həmçinin 271 nəfər Çernobıl əhli, 203 nəfər dövlət uşaq müəssisəsini bitirmiş məzunlar və 275 nəfər gözdən əlilliyi olan şəxs mənzillərlə təmin olunmuşdur. Qeyd etmək istəyirəm ki, Cənab Prezidentin 2021-ci il 25 yanvar sərəncamı ilə 2021-25-ci illərdə yerli icra hakimiyyəti orqanlarında növbəyə dayanmış şəxslərin, mənzil növbəsinə dayanmış şəxslərin, yəni müharibə əlilləri, şəhid ailələri və digər kateqoriyalı şəxslər əhatə olunur. Mənzil təminatı 2021-25-ci illər Nazirlik tərəfindən həyata keçiriləcək və bu sərəncam çərçivəsində 11 min nəfərin mənzillərlə təminatı nəzərdə tutulmuşdur, həyata keçirilsin. Bunlardan artıq 3 min nəfəri 2021-ci ildə təmin olunmuşdur. Avtomobil təminatına gəldikdə isə ötən illəri 164 nəfər vətən müharibəsi zamanı əlil olmuş şəxslər avtomobillərlə təmin olunmuşdur. Ümumiyyətlə, bugünə kimi 7400 nəfərdən çox şəxslər avtomobillə təmin olunub, bu proqram bu ildə davam etdiriləcək. 2021-ci il ərzində şəhid ailələri, vətən müharibəsi əlilləri, əlilliyi olan şəxslər, digər əlilliyi olan şəxslər, sağlamlıq imkanları məhdud uşaqlar agentlik tərəfindən sanatoriya-kurort təfəqələri ilə təmin olunmuşdur. 4455 nəfər bu şəxslər sanatoriya-kurort təfəqələri ilə təmin olunmuşdur. Həmin şəxslərdən bir hissəsi xəstəliklərinə uyğun olaraq Naxçıvan Muxtar Respublikasındakı Duzdağ Fizioterapiya Mərkəzinə, Darıdağ Arsenal Arsenli Su Müalicəxanası və eləcə də Naxçıvan Diagnostika Müalicə Mərkəzində bərpa müalicə prosedurları keçmişdir. Sanatoriya-kurort təfəqələrinin təmin olunan 179 nəfəri şəhid ailələridir. Şəhid ailə üzvlərinin şəxsiyyət vəsiqələri, şəhid ailə üzvlərinin vəsiqələr də verilməsi agentlik tərəfindən həyata keçirilir. 2021-ci ildə 6362 şəhid ailə üzvünün vəsiqəsi hazırlanıb, agentliyin ərazi filialları və DOST agentliyinin mərkəzləri tərəfindən şəhid ailələrinə təqdim olunmuşdur. Həssas əhali qruplarına göstərilən sosial xidmət, bilirsiniz, həm səyyar formada həyata keçirilir. 2021-ci il ərzində evdə səyyar xidmət, sosial xidmət göstərilməsi qaydasına əsasən 9019 nəfər vətəndaşa evdə sosial xidmət göstərilib. Onlardan 8834 nəfər vətəndaş evdə sosial məişət xidməti, 118 nəfər sağlamlıq imkanları məhdud uşağı səyyar sosial reabilitasiya xidməti, 67 nəfər vətəndaşa isə sosial hüquq xidmət göstərilmişdir. 2021-ci il ərzində evdə sosial məişət xidməti göstərilən 8834 nəfər vətəndaşdan 7333 nəfər axıl, 1501 nəfər isə 70 yaşdan aşağı olan tənha yaşayan şəxslərdir. Eləcə də sosial məişət xidməti göstərilən 8800 nəfər vətəndaşın 1656 nəfər əlilliyi olan şəxslərdir.
Həmçinin 8834 nəfər vətəndaşın 180 nəfər 65 yaşından yuxarı olan, tənha yaşayan və ya COVID-19 pandemiyası ilə əlaqədar qohumları və ya digər qanunlu nümayəndələrlə birlikdə yaşamayan şəxslərdir ki, onlar da müvəqqəti sosial xidmət göstərilib. Səyyar sosial xidmətin göstərilməsi üçün ötən il ərzində 1737 nəfər müraciət edib ki, onlardan 1317 nəfəri ağıl şəxslərdir. Həmin vətəndaşlardan həmçinin 230 nəfər əlilli olan şəxslərdir. Müraciət edən şəxslərdən 1502 nəfərə səyyar sosial xidmət göstərilmişdir. Hazırda 3885 nəfər qadın, 1056 nəfər kişi olmaqla 4941 nəfər tənha ağıl və ya əlilli olan vətəndaşa evdə sosial məişət xidməti göstərilir. Həmin vətəndaşlardan 4326 nəfər ağıl, 615 nəfər isə 70 yaşından aşağı olan tənha yaşayan şəxslərdir. Evdə sosial məişət xidməti göstərilən 4941 nəfər vətəndaşın 821 nəfəri əlilli olan şəxslərdir. Hazırda 739 sosial xidmətçi və 27 sosial agent tərəfindən 4941 nəfər vətəndaşa evdə sosial məişət xidməti göstərilir. Bir məqamı da qeyd edim, bildiyimiz kimi, yəni sosial xidmətlər agentliyi bütün yaşda olan şəxslərə sosial xidmət göstərilir. Yəqin ki, belə bir məlumat verim ki, yəni agentlik tərəfindən evdə sosial xidmət göstərilən ən yaşlı sakinimiz kimdir? Bu, Qazax rayonu sakini, Kəmərli kənd sakini, 1912-ci il təvəllüdüdür. İskəndərova Leyla Cahangir qızıdır ki, o 110 yaşındadır və əməkdaşlarımız tərəfindən ona sosial məişət xidməti göstərilir. Səyyar sosial reabilitasiya göstərilməsi məqsədi ilə 2021-ci il iyun-dekabr ayları ərzində Bakı şəhəri üzrə ümumilikdə 158 nəfər sağlamlıq imkanları məhdud 0-6 yaşlı uşaqlara ilkin qiymətləndirmə aparıb və onlardan 118 nəfər sosial reabilitasiya xidmətinə cəlb olunub. Sosial reabilitasiya cəlb olunan uşaqlardan 108 nəfəri pedaqoji, 97 nəfəri logoped, 64 nəfər uşaq və onun ailəsi ilə psixoloji iş aparılmışdır. Reabilitasiya cəlb olunan uşaqlardan 29-u Bakı şəhərinin Səbari Yasaman rayonlarında, 42-si Binəqədi Nərimanov rayonunda, 28-i Nizami Sabunçu Suraxanı, 6-sı Xəzər Pirallahı, 10-u isə Nəsimi Xətayı, 3-ü isə Qaradağ rayonunda yaşayır. Hazırda 74 nəfər 0-6 yaş kateqorisində olan uşaqlara səyyar reabilitasiya xidməti göstərir. Xidmət çərçivəsində Sosial Xidmətlər Agentliyinin psixoloq, pedaqoq, sosial işçi və loqopedlərindən ibarət mütəxəssislər qrupu həmin uşaqların yaşadıqları evlərə gedərək onların sistemli şəkildə sosial psixoloji, sosial pedaqoji, reabilitasiya xidmətlərlə təmin edir. Uşaqlarda davranış pozuntuları, əhalinin əhvalının qeyri-sabitliyi, adaptasiya və həmyaşıdlarla ünsiyyət problemi və s. kimi halların reabilitasiyası aparılır. Agentliyin tabeliyində 13 sosial xidmət müəssisəsi fəaliyyət göstərir. Bu müəssisələr vasitəsilə sosial xidmətə ehtiyacı olan şəxslərə sosial xidmət göstərilir. Hazırda müəssisələrimiz üzrə 1430 nəfərə sosial xidmət göstərilir. Bu xidmətlərə sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisələri, psixoneuroloji sosial xidmət müəssisələri, ağıl şəxslər üçün sosial xidmət müəssisələri, əlilliyi olan şəxslərin peşə reabilitasiya mərkəzi, insan alveri qurbanlarına yardım mərkəzi və digər mərkəzlərimizə xidmətlər göstərilir. Stasionar xidmət göstərdiyimiz ən yaşlı sakinlərimiz isə ağıl şəxslər üçün sosial xidmət müəssisəsində, yəni ağıllar evində yaşayırlar. Belə ki, həmin sakinlərimizin sayı 2 nəfərdir. Onlar 1926-cı ildə doğulublar, yəni 96 yaşları var. Ənvər Əfəndiyev 2019-cu ildən bizim müəssisədə yaşayır. Tatyada Mikhailovna isə 2021-ci ildə ağıl şəxslər üçün sosial xidmət müəssisəsinə qəbul olunub. Hər kəs ağılımız mərkəzdə yaradılan işsiz şərait və xidmətlərlə yararlanırlar. Peşə əmək reabilitasiya xidməti ilə bağlı onu da bildirək ki, bu il daha bir müəssisəmiz Xaçmaz rayonunda fəaliyyətə başlayacaq. Mərkəzdə əlilliyi olan şəxslərə peşə əmək reabilitasiyası bir sıra xidmətlər göstəriləcək. Əlilliyi olan şəxslərin peşə reabilitasiya mərkəzinin yeni filialı olacaq və Şimal rayonunda yerləşən fiziki və yüngül əqli və psixi pozuntusu olan 15-29 yaşlı şəxslər müraciət edə biləcəklər. Və onların peşə hazırlığı, peşə əmək reabilitasiyasının təşkili ilə bərabər sosial xidmətlər təmin edilməsi ilə bağlı fəaliyyət həyata keçirəcəkdir. Növbəti mərhələdə isə agentliyin tabeliyində olan bütün stasionar sosial xidmət müəssisələrində peşə əmək reabilitasiya kabinetlərinin yaradılması nəzərdə tutulur. Psixoneuroloji sosial xidmət müəssisələrimiz
4 agentliyin tabeliyində. Hazırda bu müəssisələrdə ümumilikdə 496 nəfər sakin yaşayır, sosial xidmət göstərir. Onlardan 216 nəfəri, 280 nəfəri isə qadındır. Sığınacaq və Sosial Rehabilitasiya Mərkəzi stasionar xidmətə ehtiyacı olan şəxslər üçün nəzərdə tutulub. Bu müəssisə 2017-ci ildə fəaliyyətə başlayıb. Həssas əhali qruplarından olan şəxslər üçün Sığınacaq və Sosial Rehabilitasiya Mərkəzi rehabilitasiya müəssisəsi daha çox sığınacaq kimi tanınır. Müəssisədə müəyyən yaşayış yeri olmayan 18 yaşından yuxarı şəxslərin sosial rehabilitasiya şöbəsi, baxımsız, kimsəsiz, sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanlara sosial rehabilitasiya şöbəsi, görmə qabiliyyəti məhdudluğu olan şəxslərin sosial rehabilitasiya və bərpa şöbəsi, məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial rehabilitasiya şöbəsi fəaliyyət göstərir. Hazırda həssas əhali qrupunda olan şəxslər üçün sosial rehabilitasiya sığınacaq və sosial rehabilitasiya müəssisəsində 2021-ci ildə 337 nəfərə sosial xidmət göstərilmişdir. Hazırda məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial rehabilitasiya şöbəsində 41 nəfərə sosial xidmət göstərilir. Fəaliyyətə başladığı tarixdən bu günə kimi şöbəyə kişilər müraciət daxil olmamışdır. Ümumilikdə isə 123 nəfər şəxsə sosial xidmət göstərilir ki, onlardan 62-si qadın, 62-si kişi, 61-i isə qadındır. İraq Respublikasından və Suriya Ərəb Respublikasından ölkəmizə repartasiya olunan vətəndaşlarımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən də lazımi sosial dəstək tədbirləri əhatə olunur. Ümumilikdə 2018-ci ildən bu günə kimi müvafiq dövlət qurumları tərəfindən 358 nəfər Azərbaycan Respublikasının vətəndaşı vətənə repartasiyası həyata keçirilib. Onlardan 340 nəfər uşaq, 18 nəfər və isə onların analarıdır. 2021-ci ildə ümumilikdə 81 vətəndaşımız qeyd olunan ölkələrdən ölkəyə qaytarılıb. Onlardan 49 nəfəri agentliyin tabeliyində olan sosial xidmət müəssisələrində yerləşdirilib və agentliyin sosial işçiləri tərəfindən onlara müvafiq sosial, psixoloji, rehabilitasiya işləri aparılıb və bu proses davam etdirilir. Repartant uşaqların və qəyyum ailələrinin sosial problemlərinin aradan qaldırılması məqsədilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevin təşəbbüsü ilə Dövlət Sosial Müdafiə Fondu, Dövlət Məşğulluq Mərkəzləri, Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin əməkdaşları, həmçinin bu ailələrə sosial dəstək göstərilməsi üç sosial işçidən ibarət səyyar qruplar yaradılıb. Onlar tərəfindən Bakı və Bakı ətrafı qəsəbələr, Sumqayıt, Abşeronda yaşayan 87 repartant uşağın ailələri ailələrin sosial problemləri, onların zəruri ehtiyacları öyrənilərək qeydiyyata alınıb və müvafiq dəstək tədbirləri görülməsi üçün tədbirlər həyata keçirilir. Hazırda bu şəxslərin və onların ailə üzvlərinin zəruri sosial xidmətlər təmin edilməsi ilə bağlı tədbirlər davam etdirilir. Prezident Cənab İlham Əliyevin müvafiq fərmanı əsasında 1 noyabr 2019-cu ildən itibarən övladlığa götürmə sahəsində İdarə etmə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həvalə olunub. Bundan sonra valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sistemi yaradılıb və övladlığa götürmə sahəsində idarə etmə təkmilləşdirilərək bu sahədə yeni müasir idarə etmə mexanizmi yaradılıb. Övladlığa götürmə prosesinin əl çatanlığı və operativliyi, şəffaflığı təmin olunub. Eyni zamanda 2021-ci ilin əvvəlindən valideyn himayəsindən məhrum olmuş uşağa görə aylıq müavinət təsis edilib. Yeni sosial islahat paketi çərçivəsində həmin müavinət 2022-ci ilin əvvəlindən 25% artırılaraq övladlığa götürülən valideyn himayəsindən məhrum olmuş uşağa görə 160 manatdan 200 manata, sağlamlıq imkanları məhdud uşaqlara isə 480 manatdan 600 manata çatdırılıb. Prosesin tam elektronlaşması və təkmilləşdirilməsi, sadələşdirilməsi, bu sahədə müasir və şəffaf idarə etmənin qurulması eyni zamanda İstimallaşma tədbirlərinin başlanması, övladlığa götürmə ilə bağlı müraciətlərin 2020-2021-ci illərdə artmasına şərtləndirilmişdir. Valideyn himayəsində məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sisteminə övladlığa götürmə ilə bağlı 2020-ci ildə 157 müraciət, 2021-ci ildə isə bundan 2,4 dəfə çox 378 müraciət daxil olmuşdur. Övladlığa götürmə prosesi hansısa çətinliklər olmadan həyata keçirilir və övladlığa götürmə üzrə müraciətlər esosial.gov.esosial.az internet portalı üzərindən valideyn himayəsində məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sistemi vasitəsilə elektron qaydada aparılır.
1 noyabr 2019-cu ildən etibarən övladlığa götürmə sahəsində idarə etmə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə həvalə olunduğu vaxtdan sonraki dövrdə 147 uşaq övladlığa verilib. O cümlədən 2021-ci il ərzində 114 uşaq övladlığa verilmişdir. Həmçinin övladlığa götürülmüş 1341 uşağın monitorinqi həyata keçirilib. O cümlədən 1341 uşaq